Bu videoda 6, 8 və 10 pinli headerları hazırlayacağıq. DJK-də axtarırıq header. Bu dəfə female pin headerları seçirik. Burada 6-dan başlayaq. 6-nı seçirik. 2,154 mm. Və burada 1 sıralı olacaq. Apply filter. Burada istənilən birini seçə bilərik. Bunlardan birini seçirik. DJK part number kopyalayırıq, import edirik proyektə. Altı dənə pini var. Pinin nömrəsi 1 və name'i 1. Altı dənə. Bunu pinləri seçirik və name'ləri görsənən edirik. Place rectangle. Edit, move, send to back. Designator. C sual, kommentə isə 6x1 female. Və footprint'i hazırlayaq. PCB library tools footprint wizard. Next deep metric 1,1 1,6. Burada buna ehtiyac yoxdur. Araları 2,54 12. Bura yazırıq 6x1 female. Üstə modeli tapaq, əlavə eləyək. 6x1 2,154. Və atırıq bu folderin içərisinə. Place, üstə body, mechanical 1. Referansı qoyaq mərkəzə, düzəldək. Və referansı qaytarırıq yenə birinci pinə. Kənar xətlər, top overlay və xətləri çəkək. Mechanical 29'u hazırlayaq. Top overlay'i kopyalayırıq və qoyuruq bura.
birinci pini göstərək. Və designator. Save. Əlavə eləyək sxematik kitabxanaya. Footprint add. 6x1. İndi isə 8 pinli hidra hazırlayaq. Burada bu pinlərin sırasını, daha doğrusu sayını 8 qoyuruq. Və apply filter. Bundan istifadə edə bilərik. DJK part number kopyalayırıq. Yenə də import eləyirik proyektə. Və burada 8 pin olacaq. Pinləri qoyaq. Nömrəsi 1-dən başlasın. Designator 1, name 1. Name'lər görünsün. Place a rectangle. Edit, move, send to back. Designator C sual. Bura isə 8 x1 female. Save eləyək hələ ki və footprint hazırlayaq. PCB library tools footprint wizard. Deep metrik 1,1 1,6. Bura ehtiyac yoxdur. Bura isə 2,54. 16 pin. 8 x1 female. Bunları silirik. 3D modeli tapaq. Burada axtaraq 8 x1 yedir. Bundan istifadə eləyək. Step file AP214. Və o faylı atırıq 3D models folderinin içərisinə. Place 3D body. Mechanical 1. Tools 3D body placement. Polygon face viewport. Referansı qoyaq mərkəzə. Bunu mərkəzləyək. Və referansı yenidən qaytarıq birinci pinə. Top overlay.
və burada mexanikal 29 top overlay kopyalayaq, qoyaq ora. Birinci pin. Və designator. Save. Əlavə eləyək bura. Add və burada 8x1. Save. Və qaldı 10 pin. Bunu da digikeydə tapaq. Burada number of position on. Apply filter. Bunu seçək. %2,54. Import eləyək proyektə. Və 10 dənə pini var. Designator və name 1. Name'ləri görsənən eləyirik. Place rectangle. Bunları biraz sürətli eləyirəm, çünki bilirsiniz, vaxt itirmək istəmirəm, sıxıcı olmasın. Edit, move, send to back. Designator yenə də C sual və bura 10x1 female. Save və qaldı Footprint 3D model. PCB library, tools, footprint. Next, deep, metric, 1,1, 1,6. Bu lazım deyil. Bura 2,54 və 20 pin. 10x1 female. Next, finish. Shift S. Bunları seçirik. 3D model. Burada axtaraq 10x1 header. Bunu əlavə eləyək. Step AP 214. Place 3D body. Referans mərkəz. Və yenidən referans eləyirik birinci pin. Kənar xətlər. Top overlay.
və bunu kopyalayaq, qoyaq mechanical 29-a. Və birinci pinni bildirək. Designator və save. Əlavə eləyək sxemaya. Save.